Naxçıvan Əlahiddə Sərhəd Diviziyasında da gənc əsgərlərin and içmə mərasimi olub. Mərasimə hazırlıq barədə raport verildikdən sonra diviziyanın döyüş bayrağı sıra meydanına gətirilib. Diviziyanın zabiti mayor Fuad Heydərov qeyd edib ki, hərbi andı qəbul edərək sıralarımıza qoşulan əsgərlər bugündən etibarən ən şərəfli vəzifələrin icrasına başlayırlar. Sərhədçi ailəsinə daxil olan hər bir gənc əsgər bilməlidir ki, dövlətimizin müstəqilliyinin, ərazi bütövlüyünün və suverenliyinin qorunmasının təmin edilməsində onların üzərinə böyük və məsuliyyətli vəzifələr düşür. Sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Əsgərlər adından çıxış edən Ravil Əliverdiyev onlara göstərilən diqqət və qayğıya görə dövlətimizə minnətdarlığını bildirib. Bu şərəfli yolda verilən tapşırıqları layiqincə yerinə yetirəcəklərinə söz verib. Bugün biz gənc əsgərlər müstəqil Azərbaycanımızın silahlı qüvvələri sıralarına daxil olaraq vətənə sədaqətli olacağımıza təntənəli sürətdə and içirik. Əsgər üçün əsl hərbi xidmət hərbi andı qəbul etdikdən sonra başlanır. O, bununla öz üzərinə ağır, lakin şərəfli bir vəzifə götürür. Sonrakı xidmət dövründə hərbi and əsgər üçün əsas qanun sayılır. Hər bir əsgər hərbi andı həqiqi mənada dərindən dərk etməli və onun pozulmasına yol verməməlidir. Valideynlər adından çıxış edən Oqtay Paşayev övladının Naxçıvan Əlahiddə Sərhəd Diviziyasında xidmət etdiyinə görə fəxr hissi duyduğunu bildirib, gənc əsgərlərə bu şərəfli və çətin yolda uğurlar arzulayıb. Sonra gənc əsgərlər and içiblər. Andımı bozsan, Azərbaycan Respublikası qanunlarının, Azərbaycan Respublikası qanunlarının, tam ciddiyyət üzrə, məsuliyyət daşımağa, hazıram. Azərbaycan Respublikası Dövlət Sərhəd Xidməti rəisinin müavini, Naxçıvan Əlahiddə Sərhəd Diviziyasının komandiri general-mayor Niyaməddin Tağıyev qeyd edib ki, son illər həyata keçirilən ardıcıl tədbirlər nəticəsində diviziyanın maddi-texniki bazası xeyli möhkəmləndirilib. Sərhəd zastavaları müasir texnika, avadanlıq və ləvazimatlarla təmin olunub. Yeni sərhəd infrastrukturu yaradılıb. Ali Məclis sədrinin yüksək diqqət və qayğısı ilə görülən bu işlər muxtar respublika sərhədlərinin etibarlı şəkildə qorunmasına və toxunulmazlığına təminat verir. Niyaməddin Tağıyev dövlət bayrağı günü münasibəti ilə bütün şəxsi heyəti təbrik edib və hərbi andı qəbul edən gənc əsgərlərə şərəfli xidmətlərində uğurlar arzulayıb. Mərasim şəxsi heyətin təntənəli keçidi ilə başa çatıb. Royal Kərimov, Rəmzi Tahirli, Şahin Əliyev xəbərlər.